Amerika Birləşmiş Ştatlarından idarə olunan şəbəkələr ölkənin hüquq mühafizə orqanlarının sıralarında hakimiyyətə qarşı mümkün sui-qəsdə iştirak edirlər. Bu barədə Türkiyənin Aydınlıq qəzeti yazıb. Cinayət təşkilatının 2 nömrəli adamı olduğu iddia olunan və məhkəməsi gedən Sərdar Sərtçelik məhkəmə zamanı bu işdə gizli şahid olduğunu açıqlayıb. Sərtçelik bildirib ki, polis onu hakim partiyanın bəzi liderlərinin adını çəkməyə məcbur edib. Onun ifadələrindən sonra polis rəisləri saxlanılaraq işdən uzaqlaşdırılıblar. MİT və Təhlükəsizlik Qüvvələri onların Prezident Tayyip Erdoğana qarşı sui-qəsd təşkil etdiyini müəyyən edib. Bu sui-qəsddə Amerika Birləşmiş Ştatları yönümlü bəzi sektalarda iştirak edir, deyə nəşr bildirib. Həmçinin Ankara Təhlükəsizlik Müdürlüyündə bəzi yüksək rütbəli məmurların iştirakı ilə FETÖ üzvləri iş vaxtından artıq işləyir, siyasətçilərə qarşı sui-qəsd təşkil edir, deyə nəşr bildirib.